Salam, hörmətli icracı. Bilirsiniz ki, cənab prezident Sayın Can Əliyev artıq aprel ayının 1-nə hərbi xidmət çağırış başlayıb. Və mən hüquqşünas Zaur Seyidzadə bugünkü videoda məlumat vermək istəyirəm ki, kimlər hansı halda hərbi xidmətə getdiyinə görə nə qədər ödəniş ola bilər. Eyni zamanda məlumat verəcəm ki, kimlər hansı halda ailə vəziyyətinə qədər hərbi xidmətlə mühət hüququ əldə edə bilər. Yəni getmək üçün mühət hüququ, hərbi xidmət var. Zəhmət olmasa videonu bəyənin, YouTube kanalına abunə olun, daha çox şəxsi bu barədə məlumat olsun. Mən dəfələrlə qeyd edirəm ki, mən əlilliyi olan şəxsin əlillik arabasında əziyyət çəkib müalicələndirən insanları. Zəhmət olmasa videonu bəyənin. Görən az adam bəyənir, 20-30 nəfər, 50 nəfər maksimum adam bəyənir. Amma mənim 1000 nəfərə ehtiyacım var bəyənməyə ki, YouTube mənə ödəniş etsin. Mən bu barədə danışmışam. Özüm bir yer götürmək istəyirəm ki, əlil dostlarımın əlil işin orada satın, eyni zamanda hüquqi yardım gözlədim. Dəstək ol bir-birimizə. Və yəni keçən mövzudakı kimlərə nə qədər ödəniş ola bilər hərbi xidmətə getdiyinə görə. Əgər işləyirsinizsə, hərbi xidmətə gedirsinizsə, 6 aylıq əmək haqqının 3 misli qədər hörmətli icracı. İş yerində sizin əmək haqqını belə deyək, əmək müqaviləsinə xitam verirsə, 6 aylıq əmək haqqının 3 misli qədər sizə təzminat ödəməlidir. Bundan əlavə, əgər evdə uşaq varsa, hərbi xidmətə gedirsinizsə, hər uşağa görə hörmətli icracı 140 manat müavinət ödənməlidir. Nəzərə, bundan da əlavə onu qeyd edin ki, əgər ailə sosial yardım alırsa, hərbi xidmətə getdiyiniz zaman sosial yardım dayandırılmır. Nəzərə, hörmətli icracı, indi keçək yəni mühət hüququnun verməsinə bağlı. Hərbi xidmətdə mühət hüququnun verməsinə bağlı diqqətlə baxın, hörmətli icracı. Amma dediyim kimi videonu bəyənin, YouTube kanalına abunə olun, daha çox şəxsin bu barədə xəbər olsun. Yəni keçdiyim mövzu, hörmətli icracı. Amma əvvəlcədən onu qeyd edin ki, videonun bir hissəsi YouTube kanalına şatıb bölməsində olur. Amma tam video olduğu yerdə olur. Orada mən videonun adını yazıram, qoyuram və yazıram ki, tam video YouTube'da oradan gəlin baxın, hörmətli icracı. Və yəni keçdik ki, yəni kimlər ailə vəziyyətinə qədər mühət hüququ əldə edə bilər hərbi xidmətdən. 8 yaşına qədər ailəsində 3 uşağı olan şəxslər və ya daha çox uşağı olan şəxslər. Valideynlər, yəni birinci qrup əlil olan şəxslər, yəni ki, 81-100% əmək qabiliyyətini itirmiş valideynlər varsa, həmin şəxslər. Var, 81%, 100% əmək qabiliyyətini itirmişsə, yəni birinci qrup əlildirsə, hərbi xidmətdən azad oluna bilər. Və ya himayəsində birinci qrup bacı qardaş, yəni 81-100% əmək qabiliyyətini itirmiş bacı qardaşı varsa, hansı ki, başqa şəxs qrubu edə bilməz, o halda hörmətli icracı. Və digər məsələlər var, orada qeyd edin, diqqətlə baxın, zəhmət olmasa. Himayəsində başqa birinci qrup əlil varsa, yəni 81-100% əmək qabiliyyətini itirmiş uşaq varsa, eyni zamanda atası anası olmayan uşaq varsa, 3 uşaq belə götürəklə, yəni atası anası olmayan uşaqlar ikinci götürüb himayə edirsə, həmin şəxs hərbi xidmətdən azad oluna bilər. Nəzərə, hörmətli icracı. Və eyni zamanda onu qeyd edin ki, təhsil məsələlərində çalışan. Orada yaş məhdudiyyəti var. Məsəl üçün, texnikumda çalışan, daha düzgün təhsil alan, eyni zamanda ailə müəssisələrində, yəni institutlarda, universitetlərdə təhsil alan, orada yaş fərqləri var. Belə 20 yaşdan 26 yaşa qədər dəyişir orada. Doktoranturada təhsil alanlar və digər təhsil sistemində təhsil alanlar, yəni hərbi xidmətdən mühət hüququ əldə edir. Nəzərə alın, hörmətli icracı. Sonunda bir daha qeyd edin ki, mənim 1800-dən artıq videolarım var, şortla birlikdə tanış ola bilirsiniz. İstər sosial yardım olsun, istər pensiya olsun, istər digər ödənişlər olsun və VSY olsun, hörmətli icracı var, tanış ola bilirsiniz. Mütləq bunu qeyd edin ki, mən dediyim məsələ, yəni ki, dinlə hərbi təsdiq olmur. Bu, hərbi xidmətdən azad olması, əgər valideynə baxırsa, mütləq onun başqa evlatları olmamalıdır, başqa yəni şəxs olmamalıdır ki, onlar qulluq edə və yaxud bacı qardaşlar
qulluq edirsizsə verəcək. Bacı qardaşın da başqa bacı qardaşı olmamalıdır. Bunlar hamısını nəzərə alın, hörmətli izləyicilər. Yəni ki, sübut eləməlisiniz ki, siz yeganə şəxssiz ki, qulluq edirsiniz. Amma ərlə arvad, belə deyək, münasibətdə olduğu zaman arvad birinci qulluq edirsə, avtomatik yəni ki, həyat yoldaşı hər bir xidmətdə müvəffəqiyyət hüququ əldə edir. Nəzərə alın. Mütləq qaydada. Sizdən xahiş edirəm, bu videonu bəyənin, YouTube kanalına abunə olun. Daha çox şəxsi bu barədə məlumat olsun. Xüsusilə əgər yoğun şəxslər varsa, qoy ola bilsin ki, yəni onlar kim qulluq edirsə, hər bir xidmətdən azad oluna bilər, müvəffəqiyyət hüququ əldə edə bilər. Yəni əsas məsələlərdən biridir. Və digər məsələ ondan ibarətdir ki, yəni xəstəliklə bağlı azad oluna bilər. Burada bir neçə kateqoriya bölünür. Bir kateqoriya hörmətli izləyicilər. Yəni hər bir xidmətdən hansısa bir xəstəliklə əlaqədar azad olunursunuz, amma ki, belə əlvi təyin olunmur. Amma əlvi təyin olunursa, avtomatik hər bir xidmətdən də azad olunursunuz. Eyni zamanda onu qeyd edin ki, xəstəliklə hərbi döyüşlər zamanı, yəni müharibə vaxtı hərbi xidmətə tam yararlı və qismən yararlı və yararsız ola bilərsiniz. Hörmətli izləyicilər, nəzərə alın. Diqqətinizə görə sağ olun. Sağ olun.